Salam, mən Zəkiyə doktor. Mən Allahzər varikoz damar mərkəzinin flebologu. Varikoz haqqında həmişə kimi danışacağıq. Bugün daha çox nəyə toxunmaq istəyərdim? Ayaqda şişkinliyi nə səbəbdən əmələ gələ bilər? Və varikozla bərabər başqa bir yanaşı xəstəliyi varsa, onda müalicə necə aparılmalıdır? Məsələn, hansı xəstəliklər? Şəkər xəstəliyi var patientdə. Həm varikoz var, həm şəkər xəstəliyi var. Həm varikoz var, həm qızıl yel xəstəliyi var. Həm varikozu var, həm belində yırtığı və yaxud protruziyası var və yaxud oynaqlarında artroz var, artrit var. Belə patientlərdə ilk öncə hansı xəstəlik müalicə olunmalıdır? Bunlar haqqında məlumat vermək istəyirəm. Yəni, bu mövzuda heç danışmamışıq. Birinci olaraq da danışmaq istəyirəm ki, ayağında varikoz olan insanlardan birinci baxılır patientin şikayətinə. Əgər şikayət sırf damar mənşəlidirsə, birinci yönləndiririk damar problemini aradan qaldırmağa. Yox, patient şikayətlərini bildirir, biz şikayətlərdən belə məlum olur ki, damar ağrısı deyil ayağında, onurğa ilə əlaqədar yırtıq var belində, onun ağrısıdır. Sözsüz ki, burada birinci o problem aradan qalxmalıdır. Niyə patologa, niyə nevroloqa, vertebroloqa müraciət olunmalıdır. Bel müayinə olunmalıdır, müalicə getməlidir, ağrılar tamam azalandan sonra, ondan sonra damarlarla bağlı bir tədbir görmək olar. Sualımız var. Salavə xanım yazır ki, hormonal pozğunluqla yanaşı olan varikozdan danışın zəhmət olmasa. Hormonal pozğunluq sözsüz ki, damar divarına təsir edir. Zob hormonunun problemi olanda, qalxan zərbəsinin və yaxud qadın hormonları ilə əlaqədar bir problem olanda damarlar genişlənməyə meyil olur. Belə damarları aradan qaldırsaq belə, bu risk faktorlarına aiddir hormonal pozğunluq. Yenidən gələcəkdə damarlar çıxa bilər. Əgər sizin hər hansı bir hormonal probleminiz varsa, mütləq endokrinoloqa müraciət eləmək lazımdır. Bu problemi aradan qaldırmaq lazımdır. Hormonal problemlə əlaqədar kökəlmə varsa, mütləq dietoloqa müraciət olunmalıdır. Dietoloq, endokrinoloq paralel formada müalicə yazmalıdır ki, yəni, əgər sizin varikozunuz varsa, varikozu aradan qaldırandan sonra yenidən siz bu problemlə rastlaşmayasınız. Ümumiyyətlə, hormonal problem olanda tək damarları yox, bütün orqanizmdə dəyişikliklər baş verir. Əlbəttə ki, bütün orqanizmin sıradan çıxmasına səbəb olur. Başqa bir sualınız var? Bundan başqa onu qeyd eləmək istəyirəm ki, bəzi patientlər müraciət edir, ayağında həm varikoz var, həm qızıl yel xəstəliyi. Bəlkə də qızıl yel xəstəliyi haqqında eşitmişsiniz. Ayaqda kəskin ağrı olur, qızartı olur baldır nahiyəsində, bədəndə 40 dərəcəyə qədər temperatur hərarət qalxır, qızdırma olur patientdə və ayaq qızarır. Bəzən varikozda da ayağın aşağı hissəsi qaralıb qızara bilər. Bunların fərqi odur ki, varikozda temperatur hərarət olmur, qızıl yel xəstəliyində hərarət olur. Qızıl yel xəstəliyi ilə bərabər varikoz da ola bilər eyni patientin ayağında. Burada biz birinci varikoz müalicə eləməliyik, birinci qızıl yel müalicə olunur. Proses sakitləşir, sönür, temperatur düşür, tamam patient rahatlaşandan sonra varikozu müalicə eləmək olar. Yəni, 2-3 xəstəliyi paralel formaladırsa, hansı xəstəliyi hal-hazırda daha çox sizi narahat edir, şikayət verir və əlamətləri çox üstün qeyd olunursa, əlbəttə ki, birinci o xəstəliyin müalicəsindən başlamaq lazımdır. Ayaqda olan şişkinlik hansı səbəbdən əmələ gələ bilər? Mən deməzdim ki, ayaqda olan şişkinlik həmişə varikoz mənşəli olur. Birinci varikoz xəstəliyindən ola bilər, ikinci limfostaz ola bilər. Limfostaz xırda kapilyarlar səviyyəsində durğunluq deməkdir. Yəni, ayaqda heç bir varikoz olmasa belə şişkinlik ola bilər. Əksər hallarda da limfostaz xəstəliyi bir tərəfli olur. Sualınız var? Bəyək izləyici təkrar yazıb ki, endokrinoloqa gedirəm, heç bir xəstəlik çıxmır, amma menstruasiya gecikir, kökəlmə yoxdur, zov yoxdur, ayaqlarımda getdikcə çoxalır bu göyərmələr. Göyərmələr. Göyərmələr, mən bilmək istəyərdim, hansı tip göyərmələrdir, varikoz xəstəliyindən söhbət gedir, yoxsa bəzi patientlər deyir, elə bir kapilyarım partlayır, harası dəymiş kimi əlim göyərir və yaxud ayağım göyərir o formada. Əgər göyərmə necə ki, harası dəyir, göyərir, o tipdə, yəni heç bir dəymə olmadan, travma olmadan göyərmə olursa, burada qanı yoxlamaq lazımdır və bəzən gənc xanımlardan, kapilyar keçiriciliyi arta bilər, bu səbəbdən də ola bilər, o ciddi, təhlükəli bir şey deyil. Ancaq sizin ayağınızda varikoz xəstəliyi varsa, burada tək endokrinoloji yox, başqa problemlər də axtarmaq lazımdır ki, yəni sizin həyat tərziniz, sizin çəkiniz, iş rejiminiz, neçə hamiləlik keçirtmişsiniz, sizdə irsi var, yoxdur, bu problemləri də aydınlaşdırmaq lazımdır. Kəməli xanım yazıb ki, salam, məndə genişlənmiş damarlar var, bir dəfə sizdə doppler müayinədə olmuşam,
ikinci dərəcəli varikoz genişlənməsi diaqnozu qoyulmuşdu. Bilmək istəyirdim, sağlamlıqla yanaşı görüntü estetik cəhətdən tam aradan qalxırmı? Əlbəttə ki, bu şöbə olaraq bizdə həm estetik, həm də tibbi bir problem kimi varikozun aradan qaldırırıq. Əgər varikoz ikinci dərəcədirsə, burada tək estetik deyil, həm də tibbi formada bir problemimiz var. Bəzən mən pasientlərə deyirəm, çox xırda kapilyarlar vardır, bu sırf estetikdir, istəsəz aradan qaldırarsınız, istəməsəz yox. Amma ikinci dərəcə varikoz burada həm tibbi, həm estetik problem var. Sözsüz ki, biz o damarları aradan qaldırmanız üzrə ayağın həm normal qan dövranı bərpa olur, həm də estetik görünüşü bərpa olur. Bəzən xanımların ayağında varikoz olur, varikoz onları çox incitmir, ağır olmur, amma estetik görüntü ondan daha artıq narahat edir. Sözsüz ki, o damarları aradan qaldırmaq lazımdır. Bəzən hicablı xanımlar olur, heç görüntü kimi onları narahat eləmir, görünmür. Onlar da, yəni biz bunları izah edirik ki, sizdə estetik problem deyil, tibbi bir problemdir, bu damarı mütləq aradan qaldırmaq lazımdır. Nərgiz xanım yazıb ki, salam, beynimdə MS xəstəliyi var, mənə damarımı müalicə etdirmək olarmı? Ayağında damar xəstəlikləri var. Bəli, olar. Birinci baxmaq lazımdır, damarlarda nə dərəcədə genişlənmə var, ona uyğun olaraq, yəni nə tələb olunur. Onu aydınlaşdırmaq lazımdır. Skleroterapiya və yaxud lazer əməliyyat nə lazımdırsa, birinci doplerdə baxılmalıdır. Və sizin xəstəliyin hansı stadiyada, hansı dərəcədə olmasına baxmaq lazımdır. Ucun anamiyyəsində ətraflı məlumat əldə eləmək olar. Şəbnəm xanım yazır ki, salam, revmatizmadan varikoz yarana bilər. Deməzdim, revmatizmadan varikoz yarana bilər. Revmatizma tam başqa bir xəstəlikdir. Streptokok infeksiyalarına əlaqədar olan xəstəlikdir. Bu, adətən tonzilliklərlə əlaqədar bir şey olur. Revmatizma xəstəliyi oynaqlara, əzələyə ağrı verə bilər. Əsasən, hava rütubətli şəraitdə olanda patientlərdə ağrı olur. Revmatizma xəstəliyin, yəni varikoz xəstəliyinin bir əlaqəsi yoxdur. Gül Aliyyət izləyici yazır, salam, məndə yalnız kapilyarlarda, irsi deyil, müalicəsi çox mu uzun çəkər, çünki Bakıda yaşamıram. Kapilyarın ölçüsünə baxırıq və kapilyarın rənginə baxırıq. Qırmızı xırda kapilyarlar daha agresiv olur, daha çətin gedir, bədən onları tam aparmaq mümkün olur. Nisbətən iri ölçülü göy bənövşəyə kapilyarlar skleroterapiyaya daha yatımlıdır, daha yaxşıdır və bir dənə sizdə baxmaq lazımdır ki, hansı bir sahəni əhatə edir. Əlbəttə ki, siz burada yaşamırsa bir həftə 10 gün müddətində kurs müalicəni eləmək olar, siz gedə bilərsiniz, amma yaxşı olar ki, nə vaxt Bakıya qayıdırsınızsa, arada bir kontrol baxışlar tələb olunur ki, biz baxaq. Çünki olmamışdan qabaq patientin ayağının şəklini çəkir ki, sonra növbəti nəticəyə baxmaq üçün. Skleroterapiyadan sonra, damarlar soyulandan sonra biz artıq tövsiyə edə bilərik ki, çox xırdalar qalıbsa onları nə eləmək olar və yaxud korreksiya kimi yenidən bir neçə aydan sonra nələrəsə elinə vurmaq olar. Mən ayaqda olan şişkinlikdən danışırdım, limfostaz xəstəliyində qalmışdım. Limfostaz xəstəliyi adətən çox, axır vaxtlar çox müşahidə edirəm, çünki yay ərəfəsində hava isti olanda bu limfostaz xəstəliyi kəskinləşə bilir. Patientlər ayağında şişkinlik varsa yayda daha çox artır. Bundan başqa travma mənşəli ola bilər. Kimisə ayağında sınıq, çıxıq, topuq nahiyəsində, baldır nahiyəsində olubsa, belə insanlarda həmin ayaqda daimi formada şişkinlik qala bilər durğunluq nəticəsində. Burada əlbəttə ki, travma sümüdə olanda, əgər burxulma olubsa, əlbəttə əzələr də, damar da hamısı zədələnir. Burada geri dönməz proses olur və ayaqda şişkinlik qala bilər. Əgər sizin qalxana bənzər vəzinizdə bir problem varsa, xüsusən də qalxana bənzər vəzi hormonu kəskin düşəndə bədəndə ümumi şişkinlik olur. Ayaqda, əllərdə, bədən, yəni pasiyent bütün bədənini şişkin kimi hiss edir. Mütləq zob yoxlanmaq lazım olur, əgər şişkinliyin səbəbini tapmaq üçün. Qaraciyərdə problem varsa, virusdur, gepatitdə bir başqa qaraciyər problemi varsa, çünki qaraciyərdə sintez olunan albumin bədəndə suyun yığılıb qalmasına və ondan xaric olmasına birbaşa əlaqəlidir. Əgər qaraciyərin funksiyası pozulubsa, albumin artır və ya azalırsa, əlbəttə ki, ayaqda şişkinlik ola bilər. Bundan başqa böyrəklər mütləq yoxlanmalıdır, ürək yoxlanmalıdır, çünki bu səbəblərdən də ayaqda şişkinlik əmələ gələ bilər. Tüm bunların hamısını yoxladıqdan sonra biz dəqiq diaqnoz qoya bilirik ki, yəni ayaqda şişkinlik nə səbəbdəndir və bunu adətən daxili orqanlarla əlaqəli olanda hər iki ayaq eyni formada bərabər şişir. Limfostaz və yaxud posttravmatik şişkinlik isə bir ayaq çox şişir, bir ayaq az şişir və əsas diqqət nəyə yetirmək istəyirəm, dərin vena trombozu varsa ayaqda şişkinlik olur və bu elə-belə şişkinlik olur bud nahiyəsindən aşağıya kimi bir ayaq kəskin şişir
bir ayaq normal qalır. Yəni fərq gözlə görünən qədər çox bilinir. Tək pəncə yox, buddan aşağı bütün ayaq şişə bilər. Burada söhbət dərin vena trombozundan gedir. Adətən qadınların bəziləri bu halına rast gəlib, kesr əməliyyatından və yaxud doğuşdan sonra çox patientlərdir. Ayağımda kəskin ağrı oldu, bir ayağım tamam şişdi, gəzə bilmədim. Burada söhbət dərin vena trombozundan gedir. Bunun da təhlükəli bir şeydir, mütləq müalicə olunmalıdır. Bundan başqa bu ayaqda olan şişkinliyin müalicəsində ən yaxşı üsul corablardan istifadə etməkdir. Əgər çəkimiz çoxdursa, çəkini minimuma salmaq lazımdır. Çünki çəki nə qədər çoxdursa, ayağın yükü o qədər artıqdır. Sualımız var. Şəbnəm xanım yazır ki, prolaktin hormonu normadan artıq olarsa varikoz yarana bilər mi? Prolaktin hormonu əlbəttə ki, qadın hormonları varikozun xəstəliyinin əmələ gəlməsinə səbəb ola bilər. Əgər sizin ayağınızda varikoz varsa, prolaktin hormonu çoxdursa, yəni əgər damarınız müalicə olunursa yenidən çıxma ehtimalı ola bilər. Birbaşa əlaqəli deyil, lakin xüsusən də qadın hormonları əgər artma və ya azalma varsa, xüsusən də budun yan tərəfində, ay para formasında kapilarlar artımı ola bilər. Bəzən pasientlər spiral qoyanda, kontraseptik tabletkalar istifadə edəndə də bunlar da qarmanal fonu dəyişir. Belə hallarda da ayaqda kapilarlar arta bilər. Bugünlük bu qədər. Yenə də mən çalışacağım. Sizi çox maraqlandıran mövzular haqqında məlumat verim. Sağ olun, sağlıqla.